1801-ci ildə Göyçə mahalının Qızılvəng kəndində dünyaya gələn Aşıq Alı 19-cu əsr Göyçə aşıq mühitinin ən məşhur sənətkarlarından biri olmuşdur. 16-17 yaşlarında aşıqlıq etməyə başlayıb qısa bir zamanda məşhurlaşmışdır. Aşıq Alının gözəl və məlahətli səsindən xəbər tutan atası oğlunu Göyçənin Kərikbaş kəndində yaşayan Ağ Aşıqa şəhidliyə vermişdir. İlk gündən şəhidinin fitri istedadına malik olduğunu duyan Ağ Aşıq az müddətdə bütün saz havalarını alıya öyrədir. Məlahətli səsi, olduqca şirin ləfsi, dastan söyləmək qabiliyyəti onu insanlara sevdirmiş, dövrünün nadir şəxsiyyətlərindən biri kimi ad san qazandırmışdır. Aşıq Alının çox sayda şagirdi olmuşdur. Aşıq Ələsgər, Aşıq Mehdi, Aşıq Məhəmməd, Aşıq Ümmət kimi qüdrətli sənətkarlar ustadın əlindən su içmiş, özləri də ustadlıq səviyyəsinə yüksəlib ustadlarının üzünü al etmişlər. Aşıq Alının bütün şeirləri külliyyət halında hələ çap olunmayıb, ancaq ayrı-ayrı şeirləri işıq üzü görmüşdür. Aşıq Alı, Qəraylı, Qoşma, Təcnis, Divani, Müxəmməs kimi şeir növlərində şeir yazmışdır. O, 1911-ci ildə elə anadan olduğu kənddə dünyasını dəyişmişdir.